Abşeron rayonunda yüksək təpəli ərazilərdə istənilən ölçüdə torpaq sahələri almaq mümkündür. Bu torpağı ucuz qiymətə alırsan, şəhərin bütün mənzərəsi sənin olur. Bura kimi gözəl səslənib, cəlb edici görünsə də, bu torpaqların sənədsiz, qazsız, susuz olduğunu biləndə işlər dəyişir. Necə? Sözün əsl mənasında dağın ən yüksək hissəsindəyik, amma bu dağ artıq dağ olmaqdan çıxıb. Çünki hər addımda bir fərdi yaşayış evi var və bu mənzərə onu göstərir ki, artıq bu evlərin sayı günü-gündən də artmaqda davam edir. Burada xeyli sayda boş torpaq sahələri var ki, bu torpaq sahələri də gördüyünüz kimi artıq hasara alınıb və satılmağa davam edir. Maraqlısı isə budur ki, bu torpaq sahələrini kim və necə satır? Bugün bunu araşdıracağıq. Ərazidə yüzlərlə belə ev var. Tikilən 10 evdən yalnız birində çıxarış tapmaq olar. Digərləri isə sənədsizdir. Sakinlərin dili ilə desək, yalnız bələdiyyə sənədləri var. Bu bələdiyyə sənədini necə almaq olur deyib, üz tutduq Hökməli bələdiyyəsinə. Alıcı kimi yaxınlaşıb, nə az nə çox 5 sot torpaq almaq istədik. Özünü bələdiyyə sədri kimi təqdim edən şəxs tənbəllik etmədən bizlə satışda olan torpaq sahəsinə kimi gəldi. Burada bir dənə 5-6 belə yer var. Aha. Yaxşı yerdir. Bələdiyyə sənədi verir. Var, sənədlər də var, qeydiyyatlar da var. Qazı suyu işığı var. Yox, olmur onlar. Qaz suyu işığı elə ev yoxdur. Ev olandan sonra amma buradan çəkmək olur da. Adı qanun verir də, indi çıxarış istəyirlər. Başa düşdüm, indi çıxarışa da indi hazırlaşırlar ki, versinlər. Layihədir. İlkin layihə. Sonra şeyləri vurulub torpaq komitəsindən. Kadastrından bir şey vurulub, hər şey var. Sonra dövlət portalına qoyulub, sonra da çıxır ki, falan kəsin burada. Elə bir maşın çıxmır. Buranın neçə edirlər? 8-ə deyil, amma onunla mənim bir dənə söhbətim var. Ona həll edeyim, ucuz yaxşı verəcək. 38-dən. Aldıq buranı tutalım ki, səhər bir gün başqa bir qurum gəlməyəcək ki, 5.000 bizə verdik, 3.000 bizə Qardaş, verdik. yox, tikmək başqadır. Sağ olsun, tikintini necə tezləşdirə biləcəyimizi də izah etdi. Yox, indi əsas bilir, bax, belə bir dənə tikliyi istəyirsin. Üstün bunu, sonra yavaş-yavaş. Bir başladım, ondan sonra rəngini. Beləcə, ASTV xəbər olaraq az qala sənədsiz 5 sot torpaq sahibi olurduq. Sən demə, hər şey bu qədər asan imiş. Məsələ ilə bağlı Abşeron rayonu icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirdilər ki, sorğumuz aidiyyatı şöbəyə yönləndirilib. Araşdırıldıqdan sonra bizlə əlaqə saxlanılacaq. Ayşən Cümşudova, Bağır Kərimov, ASTV xəbər.